Belestilərdə hamı üçün Salitondan buz kimi kampaniya. Bu imkanlarımız slab ürəyinizi sərinlədəcək. İyulun 31-nə dək mağazalarımızdan elektronika və məişət texnikalarını arayışsız və ilkin ödənişsiz 15 aya dək, seçilmiş mobil telefonları isə 12 aya dək faizsiz hissə isə ödənişlə alın. Üstəlik, televizorlarda, kondisionerlərdə və soyuducularda hədiyələr sizi gözləyir. Telefon 180, rəsmi sayt saliton.az.